وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، qədərlə bağlı dərsimiz davam edir. Bugünkü dərsimiz 3-cü dərsdir. Bu 3-cü dərsdə 2 qaydanı götürəcəyik, həm 3-cü qaydanı, həm də 4-cü. Deməli, 3-cü qaydamız belə adlanır: qədər Allahın qüdrətidir. Bu bizim 3-cü qaydamızdır. Deməli, 3-cü qayda qədər Allahın qüdrətidir. Yəni, qədər Allahın feili etməyə qüdrətinin isbatıdır. Yəni, bu qayda nə deməkdir? Yəni, deyəndə ki, qədər Allahın qüdrətidir. Yəni, qədər Allahın feili etməyə qüdrətinin isbatıdır. Ona görə də deyilir ki, qədəri inkar etmək Allahın qüdrətini inkar etməkdir. Yəni, Allahın qüdrəti çatmayıb ki, feil etsin. Yəni, nəticə bu olur. Yəni, qədəri inkar etmək Allahın qüdrətini inkar etməkdir. Yəni, sən qədəri inkar edəndə sanki deyirsən ki, Allahın qüdrəti çatmayıb ki, feil etməsin. Yəni, feili etməyə qüdrəti çatmır. Ona görə deyilir ki, kim qədəri isbat edərsə, Allahın qüdrətini də isbat edər. Aydındır? Kim qədəri inkar edərsə, Allahın qüdrətini inkar edər. Ona görə fikir versəniz, dərsin əvvəlində dedik ki, qədər mövzusu Allahın feilləri ilə əlaqəlidir. Yəni, bunu yaddan çıxartmayın. Qədər mövzusu Allahın feilləri ilə əlaqəlidir. Ona görə də kim qədəri inkar edirsə, artıq Allahın rübubiyyətini inkar edir. Aydındır? Yəni, qüdrəti olmayan Rəbb ola bilməz. Yəni, qədəri inkar etmək Allahın feillərini inkar etmək deməkdir. Allahın feillərini də inkar etmək onun rübubiyyətini inkar etmək deməkdir. Zeyd İbni Əsləm rahimahullah buyurur ki, qədər Allahın qüdrətidir. Hər kim qədəri inkar edərsə, Allahın qüdrətini inkar etmişdir. Bu bizim 3-cü qaydamızdır. 4-cü qayda, qədər bütün məqdur olunanları qabaqlayıb. Əzbərləyin. 4-cü qayda, qədər bütün məqdur olunanları qabaqlayıb. Nə deməkdir bu? Yəni, bunu izah edəcəm, şərh edəcəm, bəyan verəcəm, aydın olacaq. Yəni, baş verənlərin hamısı, yəni bütün olanlar, hamısı qədərin hesabına görədir. Yəni, qədər qabaqlayıb. Niyə? Çünki Allahın əzəli elmi ilə əlaqəlidir. Qədər Allahın əzəli elmi ilə əlaqəli olduğu üçün bütün baş verənləri, bütün məqdur olunanları, baş verənləri qabaqlayıb. Başqa cür desək, bütün baş verənlərin hamısı Allahın qabaqcadan təqdir etdiyi kimidir. Aydındır? Allahın təqdir etdiyindən çıxa bilməz. Yəni, ola bilməz ki, nəsə baş versin, amma Allahın təqdir, yəni Allahın qədərində olmasın. Aydındır? Daha aydın olsun deyə, bu saat sənin mövcud olmağın qədərlə
qabaqlanıb. Yəni, sənin var olmağın qabaqcadan təqdir olub. Aydındır. Ona görə də deyilir ki, qədər bütün məqdur olunanları qabaqlayıb. Soruşulsa ki, nəyə görə qədər qabaqdadır? Cavab veririk ki, ona görə ki, Allahın əzəli elmi ilə əlaqəlidir. Yəni, Allah əzəli elmi ilə sən olmamışdan qabaq da bilirdi ki, sən olacaqsan. Aydındır. Ona görə də qədər bütün olanların hamısını qabaqlayıb. Ona görə də bilməlisən ki, qədər mövzusu Allahın adları, sifətləri və feilləri ilə əlaqəlidir. Ona görə də fikir versəniz, qədərin 4 mərtəbəsi var. 1. Elm. Elm Allahın sifətidir. Xalq. Bu da Allahın yaratmaq sifətidir. Aydındır? Yəni, iş belə olduğu halda deyirik ki, qədər Allahın feilləri ilə bağlıdır. Və nəticə bu olur ki, əgər Allahın adları, sifətləri və feilləri ilə bağlıdırsa, deməli, Allahın sifətləri əzəlidir. Əzəlidirsə, deməli, qədər bütün məqdurları, yəni olanları, baş verənləri qabaqlayıb. Aydın oldu? Yəni, olanların, baş verənlərin hamısı qədərdə necədirsə, elə də olur. Məsələn, Allah təbarəkə və təalə qədərdə kiməsə xoşbəxt yazıbsa, o insan xoşbəxtliyin səbəblərini edib xoşbəxt olur. Aydındır? Yəni, mümkün deyil ki, qədərdə olan baş verməsin. Mümkün deyil. Və belə hesab edirəm ki, bu qaydanı yəni, izah edə bildim və heç nə qaranlıq qalmadı. İnşallah bunların izahı təfsilatı ilə növbəti dərslərdə olacaq. Lakin bu qaydaya qısa şəkildə kitab və sünnədən bir neçə dəlilləri deyim. Bu qaydaya dəlillər çoxdur. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah yerləri və göyləri yaratmamışdan 50 min il əvvəl nə olacaqsa hamısını yazıb. Ərşi də suyun üzərində idi. Və bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm zikr edir ki, qədər bütün işləri qabaqlayıb. Aydındır? Və bu qaydanı əzbərləyin və bu dərsdə üçüncü və dördüncü qaydanı götürdü. Üçüncü qayda o idi ki, qədər Allahın qüdrətidir. Dördüncü qayda o idi ki, qədər bütün məqdur olunanların hamısını qabaqlayıb. İnşallah növbəti dərslərdə digər qaydaları zikr edəcəyik. Allah subhanahu və təala istəyirəm ki, dinləyənlər üçün faydalı edəcək.